Gəncənin fəal gəncləri mükafatlandırılıblar. Şəhərin ictimai işlərində, aidiyyəti üzrə təşkilatı məsələlərin icrasında fəallıq göstərənlər Yeni Azərbaycan Partiyasının yaranmasının 24 ili ilə əlaqədar təltif olunublar. Bu münasibətlə bir araya toplaşan gənclərin nəinki şəhərin, ölkənin həyatında oynadığı rol təqdir olunub. Partiya sıralarına cəlb edilən gənc nəslin nümayəndələrinin Azərbaycanın inkişafı, ölkənin çiçəklənməsi, müstəqilliyinin qorunması istiqamətində yürüdülən siyasətə dəstək olduğuna diqqət çəkilib. Əldə olunan uğurlar da yerli partiya təşkilatlarının da əməyindən söz açılıb. Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatının 20 min nəfərdən çox gənc üzvü Ulu Öndər Heydər Əliyevin yaratdığı partiyanın prinsiplərinə sadiqdir. Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatı partiyamızın aparıcı təşkilatlarından biridir. Bu günlərim təşkilatımızın sıralarında 40 minə yaxın partiya fəalı cəmləşibdir və Möhtərəm Cənab Prezidentimizin sədirliyi altında partiyamız Gəncə Şəhər Təşkilatı günü-gündən daha da inkişaf edir və bu günlərim Gəncə gəncləri partiya sıralarında daha fəallıq göstərirlər. Və bu günlərim biz gənclərlə görüşdə xüsusilə bu məsələlərə toxunduq.